Hər vaxtınız xeyir olsun YouTube kanalı izləyicilərim. Bu gün mən sizə Abşeron rayonu Məhəmmədli qəsəbəsində Məhəmmədli yolunda yola yaxın 1,8 sot torpaq sahəsində 3 otaqlı 6 qarajlı həyət evimiz satışa çıxıb. Evin qiyməti 87 mindir. Sənəd evin də torpağın da kupçası da təmirlidir və solda belə bisetkası var. Evin kürsülüdür. Keçək evin içərisini də sizə təqdim edim. Sənəd evin də torpağın da kupçasıdır. İpotekaya yararlıdır. Yola çox yaxındır. 100 kvadrat metrdən ibarətdir. Tikili sahəsi. Solda mətbəx yerləşir. Dairəvi qoşa daşla tikilib istilik sistemi kombidir. Bir yataq otağıdır bu cür. Sanitar qoşağı evin içərisində yerləşir. Sağda ikinci yataq otağıdır. Solda qonaq otağıdır. Təcili satılır. Qiymət 87 min. Sənəd kupça.